görüb tanış olmadığım, qayğısına qalmadığım. Şiir dostu bir insandan bir xatirə söylədilər. Bizim milli bir qəhrəman, bir yaralı qızıl əskər son nəfəsdə səni andı. Dəniz kimi dalğalandıq, dedi doktor. Aman doktor, sağlığıma güman yoxdur. Bıçağını saxla bu dəm. Bilirəm ki, öləcəyəm. Gözüm yolda, könlüm səsdə. Dinlə məni son nəfəsdə. Qoy vurğunun sözlərindən bir bənd deyim son dəfə mən. Sən də işit bu nəğməni. Qoy dolaşsın o aləmi. İl bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könül canda? Azərbaycan, Azərbaycan. Deyib bu son sözlərini, yumdu qara gözlərini.